Noyabrın 14-də Rusiyanın xüsusi təyinatlı polis dəstələri Voronej şəhərində yerləşən Ford restoranına basqın edib. OMON əməkdaşlarının keçirdiyi əməliyyat nəticəsində Niyaz adlı Azərbaycanlının doğum günü tədbiri yarıda dayandırılıb. Bununla bağlı video görüntülər Telegram kanallarında paylaşılıb. Mərasimin keçirildiyi məkana gələn polislər qonaqlıqda iştirak edənlərin sənədlərini yoxlayıblar. Nəticədə 50 nəfərə elə yerində Rusiya ordusuna çağırış vərəqəsi verilib. Sənədləri qaydasında olmayan bir neçə nəfərin də saxlanıldığı bildirilir. İlkin məlumata görə saxlanılan şəxslərin deportasiya olunacaqları gözlənilir.